Mən Vəliyev Vamiq Natiqoğlu Coronboy rayonunun Baxsa Şu kəndində yaşayıram. Ailəliyəm, 5 uşağım var. Ailə vəziyyətim çox ağırdır. Ağır da olsa, çox çətinliklə olsa da dolanmıq. 2016-cı ildən mənim cənab prezident sizə müraciət edirəm, Müzəffər Ali Başkomandan sizə müraciət edirəm. 2016-cı ildən mənim uşağım pensiya alır. 2022-ci ilin dekabr ayında mənim uşağımın pensiyası kəsildi. Mən Coronboy rayonunun mərkəzi xəstəxanasına müraciət elədim. Müraciətimi nəzərə alıb mənə bildirdilər ki, sənin uşağının vitek vaxtıdır. Və bildirdilər ki, bu sənədlər hamısı gəlməlidir. Onlar dedikləri sənətin hamısını yığdım, apardım. Mincəçevirdən sənət gəlməlidir. Yevlaqdan mənə bildirdilər ki, sənət almasan. Və uşağın dövlət tərəfindən aldığı dərmanların analizini aparıb, verib bizə gətirməlisən. Mən də onlar dediyi kimi, Coronboy rayon mərkəzi xəstəxanamdan bildirdilər kimi, getdim Gəncə şəhəri mərkəzi xəstəxanasına, analizin cavabını gətdim kağızın. Və bütün sənədləri toplayandan sonra apardım, təqdim elədim Coronboy rayonunun mərkəzi xəstəxanasına. Mənə bildirdilər ki, sənin uşağının işini biz sistemə işləyəcəyik. Ayın, yanvar ayının 10-u günüydü, mənə bildirdilər ki, sənin uşağına imtina cavabı veriblər. Mən imtina cavabını 142 qaynaq xəttinə müraciət elədim ki, mənim uşağıma nəyə görə imtina cavabı veriblər və bildirdilər ki, natavan doldur sistemdə vurduğuna görə imtina cavabı gəlib. Mən yenidən, mənə bildirdilər ki, uşağım Vitekdə olmalıdır. Coronboy rayonunun Vitekdə olduğum uşağımı buradan apardım, zulümlə, ziddətlə maşın tutdum apardım. Vitekdə oldum, uşağım Vitekdə oldu. Vitek mənim uşağımı qəbul elədi, bütün sənədlərini qəbul elədi və sistemə işlədi. İndi də mənim uşağıma yenə də imtina gəlib. Nəyə görə imtina gəlib? Nə səbəbə imtina gəlibdir? Bütün sənədlər buradadır, sənədlər. Bu dərmanları mənim uşağım içir. Bu dərmanların hamısını cənab nazir, mənim uşağım, bu gördüyünüz, bu uşaq içir. Çörək əvəzinə bu dərmanları yiyir. Hörmətli Müzəffər Ali Başkomandan cənab prezident, Sizdən xahiş edirəm. Hörmətli Mehriban xanım, sizdən xahiş edirəm. Mənim müraciətimi nəzərə alıb, bu uşağın pensiyasının bərpa olmağına köməklik göstərəsiniz. Sizdən xahiş edirəm, cənab nazir. Bu uşaq bu dərmanları yeyir, çörək əvəzinə. Bu uşağın da səhhəti, sağlamlıq durumu yerində olsa, bu uşaq da gedir, məktəbdə təhsilini davam eləyərdi. Bu uşağı ev şəraitində dərs keçirir. Sizdən artıq dərəcədə xahiş edirəm. Hörmətli prezident, bizim sizlərdən savaya heç kəsimiz yoxdur. Biz sizlərə sığınmışıq, cənab prezident. Hörmətli Mehriban xanım, sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim müraciətimi, uşağımın, evladımın, xəstə uşağımın müraciətini nəzərə alıb, öz köməliyinizi göstərəsiniz. Çox sağ olun, cənab prezident.